Çünki Yevlaqda növbəti görüşün keçiriləcəyi deyilir və bundan öncəki iki görüşdə biz nəyi müşahidə etdik? Daha çox humanitar məsələlər müzakirəyə çıxarıldı və Ermənistan mətbuatında yazılırdı ki, Azərbaycan tərəfi qondarma rejimin buraxılması ilə bağlı təkid edir. Ötən gündə qondarma rejim buraxıldı. Bundan sonra, yəni növbəti görüşdə daha çox nələr müzakirəyə çıxarıla bilər? Təşəkkür edirəm dəvət üçün. İlk növbədə onu qeyd edeyim ki, növbəti görüşdə çox güman ki, idarə etmə məsələləri və yanvar ayının birinə qədər, indiyə qədər fəaliyyət göstərmiş qondarma qurumun strukturlarının Azərbaycanın mərkəzi hakimiyyətinə təhvil verilməsi və bundan sonra orada yaşayacaq insanların Azərbaycan vətəndaşlığını qəbul etmə prosedurları, siyahıya alma və digər texniki məsələlər həll olunacaq. Hesab edirəm ki, bu mərhələ daha çox Azərbaycan içərisində erməni əsilli Azərbaycan vətəndaşlarının yaşama prosesləri və onların hüquqi cəhətdən Azərbaycan dövlətinə necə bağlı olduqlarını göstərən sənədlərin hazırlanması və gələcək məqamlarda, gələcək illərdə bu və ya digər şəkildə həm seçkili orqanlarda, həm yerli idarə etmə, özün idarə etmə orqanlarında iştirak mexanizmləri də dəqiqləşdirilə bilər. Amma ən başlıcası bugün təmizlənən, terrorçulardan təmizlənən ərazilərdə sülhün, əminamanlığın və təhlükəsizliyin təmin olunması Azərbaycanın başlıca vəzifəsidir və bu istiqamətdə yəqin ki, daha çox söhbətlər gedəcək. Çünki indiyə qədər təmas xətti deyilən ərazilərdə həm minaların bastırılması, həm Azərbaycan əsgərləri üçün, sabah mülki vətəndaşlar üçün təhlükələrin olması bilavasitə informasiya nöqteyi nəzərdən qondarma qurumun ayrı-ayrı strukturlarının əlindədir. Çox güman ki, bu istiqamətdə də danışılacaq. O cümlədən də danışılan məsələlərdən biri də indiyə qədər Azərbaycana qarşı kütləvi qırğınlarda iştirak edən və separatçılığa, terrorçuluğa həm dəstək verən, həm burada bilavasitə iştirak edən məsuliyyətli şəxslərin Azərbaycan tərəfinə verilməsi ilə bağlı da məsələlər müzakirə predmeti ola bilər. İqbal bəy, ötən gün Ermənistan Başnaziri Nikol Paşinyan Qarabağda yaşayan erməni əsilli sakinlərin etnik təmizləməyə məruz qalması ilə bağlı açıqlama vermişdi. Və bundan öncə də Azərbaycan tərəfi hər zaman orada yaşayan əhalinin yəni reinteqrasiya prosesləri ilə bağlı bir sıra açıqlamalar verilib. Sizcə bu Ermənistanın növbəti oyunu ola bilərmi? Yəni dırnaqarası məcburi köçkün statusunun yaradılmasıdır mı bu açıqlama? Əslində bu tipli məsələlər Azərbaycan tərəfini qorxutmur və Azərbaycan tərəfi də bundan narahat olmamalıdır. Çünki etnik təmizləmənin mahiyyət etibarilə nə olduğunu dünya da çox gözəl bilir. Qərəzli şəkildə kimsə fərqli münasibət bəsləyəcəksə, bu artıq siyasi məsələdir, hüquqi məsələ deyil. Etnik təmizləmə siyasi məsələdən daha çox hüquqi məsələdir və onun qiymətində hüquq olaraq verirlər. Və güman edirəm ki, hüquqi cəhətdən etnik təmizləmənin nə olduğunu həm beynəlxalq təşkilatlar, həm də dünya dövlətləri kifayət qədər aydın və açıq bilirlər. Etnik təmizləmə 88-90-cı illərdə Qərbi Azərbaycanda Azərbaycanlara qarşı olub və zorakılıqla həm də ölümlə, itki ilə sonuclanan bir faciəvi sonluqdan qurtaran bir etnik təmizləmə olub. Bugün beynəlxalq təşkilatlarında, Ermənistanın özünün də, hətta insanların verdiyi müsahibələrdə də çox aydın görünür ki, burada etnik təmizləmədən söhbət getmir, sadəcə olaraq bu insanların böyük əksəriyyəti burada yaşamağı tərcih etmir. Tərcih etməmənin də nədənləri var. Niyə bu adamlar burada yaşamaq istəmir? 1988-ci ildən, daha doğrusu 87-ci ilin sonlarından başlayan prosesdən bugünə qədər bu adamların əksəriyyəti Azərbaycan cinayətlərində, Azərbaycana qarşı cinayətlərdə iştirak etmiş şəxslərdir. Yəni ehtiyat edirlər ki, araşdırılacaq, daha sonra məsuliyyətə cəlb olunacaqlar. Bilirsiniz, sabah mülki insanlarla üz-üzə gələcəklər. Oradan dərgin düşmüş azərbaycanlılarla üz-üzə gələcəklər və onların hər biri bu və ya digər şəkildə işgəncə verən, öldürən, həbs edən və yaxud da qovmada o etnik təmizləmədə iştirak edən vətəndaş kimi onları tanıyacaqlar və onları Azərbaycan hüquq mühafizə orqanlarına da bu və ya digər şəkildə məlumatlandıracaqlar və ondan sonra bunlar barəsində mütləq və mütləq cinayət təqibi başlayacaq. Bu adamlar bütün bunların hamısını çox gözəl bilir. Orada böyük əksəriyyət
əhalinin 90% xüsusilə kişilərin böyük əksəriyyəti Azərbaycana qarşı müharibədə, Azərbaycana qarşı etnik təmizləmədə və o cümlədən Azərbaycana qarşı olan bütün cinayətlərin hamısında iştirakçıdırlar. Bu və ya digər şəkildə iştirakçıdırlar. Onu da çox gözəl bilirlər. Və buna görə də bircə yaşayışın mümkünsüzlüyünü onlar artıq dərk edirlər. Çünki bu qədər cinayətlərdə iştirak etmiş adamın həm də baş verən hadisələr fonunda, məsələn bundan əvvəl Vaqif Xaçaturyanın meşəli hadisələrində günahı sübuta yetirilməsə də hələ məhkəmə vasitəsilə, amma təqsirləndirilən şəxs kimi prosesə cəlb olunması və Laçın keçid məntəqəsindən həbs olunaraq Azərbaycana gətirilməsi nəticə itibarilə adamlara bir mesaj verir ki, hər birinizin cinayəti bu və ya digər şəkildə araşdırıla bilər və ona görə də insanların böyük əksəriyyəti yaşamaq istəmir. Digər tərəfdən Azərbaycan pasport rejimini yoxlayarkən və Azərbaycan sabah orada pasport rejimini dəqiqləşdirərkən, vətəndaşlıq verərkən bir məsələnin də üzərində ciddi dayanacaq. Bu insanlar bura nə vaxt gəlir? Orada sakin kimi yaşayanların böyük əksəriyyəti İrəvandan, xarici ölkələrdən bu və ya digər şəkildə boşaldılmış Azərbaycan ərazisində köçürülmüş insanlardır. Siz müsahibə verənin çox nadir hallarda mən yerli əhaliyəm dediyinin şahidi oldunuz. Xüsusilə Ağdara istiqamətindən köçürülənlərin, Əsgəran istiqamətindən köçürülənlərin böyük əksəriyyəti mən Yerevandan gəlmişəm, mən filan yerdən gəlmişəm və s. kimi mövqələrini ifadə ediblər. 9 ildir yaşayıram, 3 ildir yaşayıram, 5 ildir yaşayıram kimi mövqələr var. Bu mövqələrə görə onlar da bilir ki, burada yaşamaq mümkün olmayacaq. Çünki Azərbaycan mütləq vətəndaşlıq verəndə tərkibi və burada nə vaxtdan yaşadığı Azərbaycanın nə dərəcədə aid olduğunu aydınlaşdıran bir mövqe, hüquqi mövqe qoyacaq. İqbal bəy, deyirsiniz ki, bugün beynəlxalq hüquq müstəvisində də Azərbaycan etnik təmizləmə törədir tərzində bir abhava yarana bilməz, çünki hüquq ən azından bunu diktə eləyir. Digər tərəfdən isə belə təkliflər var ki, ərazini öz xoşu ilə tərk edən insanlardan hər hansı bir sənəd alına bilər ki, öz istəkləri ilə tərk edirlər. Düzdür, bu nə dərəcədə realdır deyə bilmərik, amma bir təklif bunu... kimi irəli Bunun heç bir əhəmiyyəti yoxdur, Çinəli xanım. Əslində, deyə bilərlər ki, sonradan Azərbaycan onları məcbur edib tərk etmək üçün. Əslində bunlar deyiləcək, deyiləcək və bundan da çəkinmək lazım deyil. Lakin baş verən hadisələr üçüncü tərəflərin iştirakı ilə də baş verir. Rusiyada proseslərdə iştirak edir, onun gözü qarşısında baş verir. Baxmayaraq ki, Rusiyanın özünün regionda, beynəlxalq aləmdə mövqeyi və münasibətlər Rusiyaya necədir, amma bu heç nəyi dəyişmir. İkinci tərəfdən, Azərbaycan kütləvi informasiya vasitələri, jurnalistlər özəlliklə bütün bunların hamısını demək olar ki, sənədləşdirirlər, çəkirlər və o cümlədən də mən gündəlik Azərbaycan kütləvi informasiya vasitələrinə yanaşı dünyanın əksər kütləvi informasiya vasitələrini izləyirəm və orada zorakılığa məruz qalaraq ərazini tərk etmə prinsipi kimi bir prinsipə rast gəlmirəm. Bugün elan etdikləri rəqəm 82 minə yaxındır. Bugün səhər saat 6-ya olan məlumat 82 min rəqəmidir. Mən o rəqəmlərin açığı dəqiqliyinə inanmıram. O rəqəmlər biraz da beynəlxalq təşkilatlardan yardım almaq və hadisələrin miqyasını böyütmək üçündür. Amma bu Azərbaycanın bir rayonunun əhalisi qədər deyil. 1993-cü ildə Azərbaycanın yaşadığı faciələrdə bir rayonumuzun əhalisi qədər deyil. Ağdam rayonunun 160 min əhalisi var idi. Təkcə Ağdam rayonu, Füzuli rayonunun 140 minə yaxın əhalisi var. Cəbrail rayonunun 60 minə əhalisi var idi. Bu qədər faciələr yaşamış, milyona yaxın məcburi köçkün olmuş Azərbaycanın bugün bu şəkildə ittiham etmək dünyanın özündə də çox ciddi qəbul olunmur. Həm də biraz da prosesləri bilən adamlar üçün gülüş doğurur. Və məcburiyyətlə ərazini tərk etmək prinsipinin arxasında Bu dərəcədə sadə şeylər dayanmır. Avtobuslar gəlir, götürürlər, gedirlər, sərhədi keçirlər, sərhədi keçərkən yoxlayırlar. Bu məcburiyyət deyil. Hə, o adamlara sual verirsə, siz niyə birgə yaşamaq istəmirsiniz? Bunun cavabları başqadır. Bunun cavablarını bayaq bəzi məqamlarını mən də dedim. Onlar nə deyəcək? Bu məsələnin ikinci tərəfidir. Amma mən bir məqama xüsusilə rast gəldim. Evlərinizdən çıxarkən evlərinizin sənədlərini götürün, şəkillərini çəkin, həyat yanı torpağınızın, malınızın, mülkünün şəkillərini çəkin. Bu sabah Azərbaycana qarşı hər hansı bir iddiada bulunmaq üçün, xüsusilə maddi iddiada bulunmaq üçün beynəlxalq məhkəməyə müraciət predmeti
ola bilər. İqbal bəy, önəmli məqama toxundunuz. Elə iddialar bundan ibarətdir ki, növbəti mərhələdə Azərbaycana qarşı təzminat alınması ilə bağlı məhkəmələrə müraciət oluna bilər. O dediyiniz sənədləri də fakt kimi qoyacaqlar ki, biz illərlə həmin ərazilərdə yaşamışıq, indi didərgin düşmüşük. Azərbaycan o faktlara qarşı necə savaşacaq? Azərbaycan birinci növbədə hər bir oradan köçən vətəndaşın ümumi vətəndaşlıq pasportunun sənədə əlavə olunmasını tələb etməlidir. Siz Azərbaycanın ərazi bütövlüyünü tanımısınızmı? 1992-ci ilin 2 martında Azərbaycan Birləşmiş Millətlər Təşkilatı tərəfindən Dağlıq Qarabağ deyilən ərazidə daxil olmaqla bütöv bir dövlət kimi tanınıb. Siz vətəndaş olaraq tanımısınızmı və oranın ümumi vətəndaşlıq pasportları sizdə varmı? Siz Azərbaycan dövlətini tanımamısınız. Azərbaycan dövlətinə qarşı çıxmısınız və Azərbaycanın sərvətlərinin dağıdılmasında da bilavasitə iştirak etmişsiniz. Bugün Azərbaycana qarşı ərazi iddiası sürmək üçün hökmən o dövlətin qanunları və hüquqları çərçivəsində yaşamağı tərcih edən və dövlətin ona zorakılıq tətbiq etdiyini sübut edən faktlar ortada olmalı. Siz Azərbaycan dövlətini qəbul etməmişsiniz. Azərbaycan dövləti tabiliyində yaşamamısınız və bu dövləti qəbul etmədiyiniz üçün bugünə ərazini tərk edirsiniz. Siz buradan Azərbaycan dövləti adına zorakılığa məruz qalaraq buranı tərk etmirsiniz. Sadəcə 1988-ci ildən başlayan prosesdə Azərbaycan dövlətini dövlət kimi tanımaq istəmədiniz, separatçılıqla məşğul oldunuz və ərazini qopartmaq, Azərbaycandan ayırmaq, ya Ermənistana birləşdirmək, ya müstəqil dövlət kimi fəaliyyət göstərmək barədə bir qərar verdiniz. O qərarı Azərbaycan yerinə yetirməyəndə, o qərara qarşı çıxıb da beynəlxalq hüquq çərçivəsində öz hüquqlarını bərpa edəndən sonra siz yaşamaq istəmədiniz. Bugün yaşamamanın bir səbəbi var. Azərbaycan ona verilən hüquqlar və imtiyazlar, həmçinin qanunlar çərçivəsində ərazi bütövlüyünü və suveren hüquqlarını bərpa edib. Suveren hüquqlarını bərpa etdim deyən andan və o qurumları özünü buraxan andan bu insanlar burada yaşamağı tərcih etmədilər. Bu onların seçimidir, Azərbaycan dövlətinin seçimi deyil. Ona görə də burada hüquqi iddianı indidən Azərbaycan tərəfi də bu məsələlərini çox ciddi şəkildə ortaya qoymalıdır. Kompensasiya və bu tipli məsələlərə gələndə isə Azərbaycan, məsələn, 1988-ci ildə Ermənistandan qovulan Azərbaycanlıların, Qərb Azərbaycanlıların kompensasiya tələb etmək haqları daha çox, çünki onların əlində Ermənistan vətəndaşı pasportu var idi. Bu insanların böyük əksəriyyəti ya Rusiya vətəndaşı pasportlarında, ya Ermənistan vətəndaşıdır, ya da həm Ermənistan, həm Rusiya vətəndaşları. İkili pasportları var. Bunları da haradan görmək mümkündür. Diqqət etsəniz, baş verən partlayışdan sonra orada itkin düşənlərin sənədləri yayımlandı. Eyni adamın adına iki pasport var idi. Həm Ermənistan pasportu, həm Rusiya pasportu. Azərbaycan öz ərazisində qeyri-qanuni surətdə Azərbaycan sərhədlərini pozaraq və Azərbaycan qanunlarına tabi olmayaraq yaşayan başqa bir ölkənin vətəndaşına heç bir halda kompensasiya verə bilməz. Çünki onun nə əmlak, nə yaşayış, nə digər hüquqları yoxdur ölkə çərçivəsində. İqbal bəy, sentyabrın 19-20-si Azərbaycanda, daha doğrusu Azərbaycan antiterror tədbirləri keçirdi. Bundan sonra separatçılar ağ bayraq qaldırdı. Daha sonra tərk silah olunmağa başladılar. Eyni zamanda onların dünarası nümayəndələri Ruben Vardanyan təsdiq tutuldu. Dünən də biz qondarma rejimin özünü buraxması ilə bağlı bir xəbəri oxuduq. Qarabağda problem bitdi deyə bilərikmi? Qarabağda problem bitdi. Necə ki, 1988-ci sentyabr ayında Dağlıq Qarabağ Muxtar Vilayəti ilə bağlı qərar vermişdilər və o qərarın müqabilində separatçılığa başlayıb digər dövlətlərdən də dəstək alaraq prosesi silahlı münaqişəyə və Azərbaycan torpaqlarının işğalına qədər gətirib çıxarmışdılar. Bugün elə 2023-cü ilin sentyabr ayında o qərarı verdilər və strukturları buraxdılar. Qeyri-qanuni silahlı dəstələrin təşkil olunması barədə ağ bayraq qaldırdılar və proses bitdi, problem bitdi. Azərbaycan bugün ilk dəfə olaraq müstəqilliyini elan etdiyi gündən bu yana ərazisinin bütün nöqtələrində suveren hüquqlarını bərpa etdi. Bu Azərbaycan üçün çox böyük, həddən artıq böyük bir nailiyyətdir, qələbədir. Bu qələbənin miqyası müstəqilliklə bərabər ölçülən, müstəqillik əldə olunması ilə bərabər ölçülən bir qələbədir. Bu bir sıra tendensiyalara son qoydu. Bilirsiniz ki, zaman-zaman Azərbaycan ərazisində asaylı xalqlar içərisində ayrı-ayrı dövlətlərin nümayəndələri də separatçılıq təbliğatı apararaq bölməyə çalışmış və yaxud da ayrı-ayrı qrupları bu prosesə cəlb etməyə
sövk edirdi. Bu prosesin bu cür sonluqla nəticələnməsi Azərbaycanda bundan sonra separatçılığın olmayacağı və separatçılığa qarşı dövlətin kəskin mövqeyi və mütləq mənada dövlətin üstünlüyü ortada olacaq və fikir və düşüncə olaraq da artıq bundan uzaqlaşacaqlar. Bu məsələnin birinci tərəfidir. Məsələnin ikinci tərəfi Azərbaycan Birləşmiş Millətlər Təşkilatı çərçivəsində qəbul olunan sərhədlərini öz içərisində konflikt olan dövlət kimi MDB və postsovet ölkələri içərisində ilk dövlətdir ki, tamamilə bərpa etdi. Biz, Moldova, Ukrayna, Gürcüstan, bilirsiniz ki, SSRİ dağılarkən etnik milli konfliktlərə cəlb olunmuş tərəflər idik. Lakin nə Gürcüstan, nə Moldova, nə Ukrayna bu prosesləri həll edə bilməmişdi. Azərbaycan bir nümunə qoydu əslində ortalığa və bu nümunə yəqin ki, Azərbaycan modeli kimi növbəti mərhələdə etnik milli konfliktlərdən, separatizmdən qaçmağın tək yolu olacaq. Əgər buna qədər həm də Azərbaycanla gedən danışıqlar prosesində də qeyd edirdilərsə ki, mütləq mənada sülh danışıqları çərçivəsində həll olunmalıdır, başqa yollar yoxdur, alternativlər dənənilməməlidir, alternativlər axtarışında olmayın. Dünyaya da sübut olundu ki, alternativ ölkənin özünün gücü və ölkənin imkanları çərçivəsində suveren hüquqlarını bərpa etməkdir. Başqa halda etnik milli konfliktlər daha da dərinləşərək xalqları üz-üzə qoyur və region üçün təhlükə törədir. Bugün Cənubi Qafqaz yeni mərhələyə qədəm qoyub. İqbal bəy, əlbəttə ki, Azərbaycan tərəfi üçün tarixdə yaşanılacaq ən gözəl günlərdən biri yaşandı ötən gün və artıq dırnaqarası Dağlıq Qarabağ Respublikası yoxdur. Bizim üçün onsuz da yox idi, amma ən azından onlar da bunu qəbul etdilər. Digər tərəfdən isə Ermənistanın başnaziri Nikol Paşinyan proseslərə münasibət bildirib və deyib ki, Laçın sərhəd buraxılış məntəqəsindən keçərkən bizim separatçı adlandırdığımız həmin şəxslərin həbs olunması əslində narahat edici bir faktdır və biz bununla bağlı həm Ermənistan belə deyək qanunları çərçivəsində həm də beynəlxalq məhkəmələrdə məsələni qaldırmalıyıq. Separatçılarla bağlı Azərbaycanın əlində kifayət qədər fakt var. Sonrakı mərhələdə Ermənistan onlara hər hansı bir formada müdafiə edə bilərmi? Müdafiə hər bir şəxsin, hətta ən qatı cinayətkarın belə müdafiə olunmaq hüququdur. Azərbaycan tərəfi onların müdafiə olunmaq hüququnu tanıyır. Mən bilən Ruben Vardanyana da Azərbaycan tərəfindən vəkil təyin olunub və bütün proseslər vəkilin iştirakı ilə aparılır. Günlərdə vəkil mətbuata məlumat vermişdi, düzdür istintaq sirri olduğu üçün bəzi məqamları deməmişdi. Amma məsələnin mahiyyəti odur ki, müdafiə olunmaq onların hüququdur. Amma müdafiə olunmaq heç kəsin və müdafiə hüququ olmaq heç kəsi cinayət etməməkdən və yaxud da günahkar olmamaqdan sığortalamır. Orada kütləvi cinayətlər olub, kütləvi cinayətlər baş verir. Özəlliklə, ayrı-ayrı kəndlərin boşaldılmasında, 56 kəndin boşaldılmasında Dağlıq Qarabağ Muxtar Vilayəti ərazisində. O cümlədən Xocalı kimi dəhşətli bir hadisə. Bundan sonra Azərbaycanın ətraf bölgələri işğal olunarkən kütləvi məzarlıqların yaradılması və orada Azərbaycan insanların dəfn olunması. Bugünlərdə Füzulidə, dünən Qaradağda 30 ildən sonra nəşi tapılan Azərbaycan əsgərləri dəfn olunur. Və bunlar hamısı kütləvi məzarlıqlarda dəfn olunurlar. Bu cinayətlərin törədənlərin hökmən məsuliyyət qarşısında dayanması vacibdir. Bu, dünya üçün və həm də humanizm üçün lazımdır. Əgər dünya Kosovada baş verən, Serbiyada baş verən hadisələrin hüquqi mahiyyətini məhkəmələrə qədər aparıb çıxara bilirsə və cinayətkarları cəzalandıra bilirsə, Azərbaycanda baş verən kütləvi qırğınlara görə də mütləq adamlar, bunu törədənlər cinayət məsuliyyətinə cəlb olunmalıdır. Bu cinayət məsuliyyətinə cəlb olunmanın hüquqi əsasları var. Tarixin ayrı-ayrı dönəmlərində Azərbaycan Respublikasının baş prokurorluğu bu adamlarla bağlı cinayət işi qaldırıb və bunların bəzilərinin adı istintaqa məlumdur. Bəzilərinin adı isə istintaq gedişində bu adamların verə biləcəyi ifadələrdən və demək adlardan asılı olaraq yeni xüsusiyyətlər də yarana bilər və o adamlar da cinayət məsuliyyətinə cəlb oluna bilər. Amma hal-hazırda Azərbaycan istintaq orqanlarına məlum olan adlar mütləq və mütləq Laçın keçid məntəqəsində əgər onlar tanınarsa və onların şəxsiyyəti təsdiqlənərsə, şübhəli şəxs kimi onların Azərbaycan Respublikasının hüquq mühafizə orqanlarına təhvil verilməsi şərtdir və biz də onların müdafiə hüquqlarını tanıyırıq. Köçəryan, Sarkisyan bugün Ermənistandadır. Biz onları cinayət məsuliyyətinə cəlb edə bilmirik. Amma əgər söhbət hüquqdan gedəcəksə və bura gələn insanlar da, həbs olunan insanlar da
o adamların adlarını çəkəcəksə, mütləq və mütləq Paşinyan hüquqdan danışırsa, o adamların da Azərbaycana təhvil verilməsini təşkil etməyə borçludur.